Salam, hörmətli izləyicilər. Bu gün sizinlə Da'nın nə zaman şəkli, nə zaman nitq hissəsi və nitq hissəsinin nə olduğunu müəyyənləşdirəcəyik. Videoya başlamamışdan əvvəl bir neçə xahişim var. Videonu bəyənməyi, kanala abunə olmağı və paylaşmağı unutmayın. Yallah, başlayaq. Deməli, birinci misal yazaq. Həsəndə kitabım qalıb. Kitabım qalıb. Qalıb, nə qalıb? Kitabım. Kimdə qalıb? Həsəndə. Deməli, Həsən sözün kökü də isə nədir? Qrammatik hissəsi. Nədən bilirik? Nədir burada? Deməli, burada yerlik hal şəkilsidir. Niyə? Çünki kimdə? Bilirik ki, yerlik halda kimdə nədir? Harada suallarına cavab verir və dadə şəkilsidir də kimdə sualının tərkibinə getdisə, deməli, burada nə olacaq? Yerlik hal şəkilsidir. Yaxud başqa misal yazaq. Məsələn, yazaq ki, tədbirdə müəllimlər də iştirak etdi. Başqa bir misala baxdıq. Deməli, baxın, indi bu suala baxaq. Deyir ki, iştirak etdi kim? Müəllimlər. Də gördüyümüz kimi ayrı yazılıbdır. Burada tədbirdə sözündə sözün kökü tədbir. Də isə nədir? Yenə də yerlik hal şəkilçisidir. Bilirik ki, yerlik şəkilçisi qrammatik şəkilçisidir. Harda? Tədbirdə. Deməli, gördüyünüz kimi yenə də harda sualın tərkibinə getdi. Amma bura bax, müəllimlər də iştirak etdi. Baxın, da'da nitq hissəsi olarsa, bu qaydada saxlayın ki, ayrı yazılır. Şəkilçidirsə, sözə bir şey yazacaq. Bu bir qayda. İkinci qayda. Bir deyirik ki, da'da həm də bağlayıcı, həm də ədat ola bilər də. Bu qaydanı da bilirik. Bəs burada nədir? Bağlayıcıdırmı, yoxsa ədatdırmı? Bunu necə müəyyənləşdirəcəyik? Baxın, müəllimlər də iştirak etdi. Bunu təkrarlanan formaya düşürsə, bu olacaq bağlayıcı. Həm də iştirak mənası bildirəcək. Baxın, müəllimlər də iştirak etdi. Yəni müəllimlərin də iştirakını bildirir də. Burada iştirak bildirir. Deməli, bu bir qayda. Deməli, iştirak bağlayıcıdır. İkinci qaydada təkrarlanan formaya düşürsə bağlayıcı olacaq. Məsələn, deyək ki, tədbirdə müəllimlər də, şagirdlər də, qonaqlar da iştirak etdi. Gördüyümüz kimi təkrarlanan formaya düşdü. Deməli, burada nədir? İştirak bağlayıcıdır. Amma məsələn, deyək ki, bir misal yazaq. Dərsdən gəldin, dərslərini oxu da. Baxın, bu misala baxaq indi. Burada görün heç iştirak bildirirmi? Dərsdən gəldin, dərslərini oxu da. Oxu da. Deməli, gördüyümüz kimi burada iştirak bildirmədi, nə də təkrarlanan formaya düşmədi. Sadəcə mənanı qüvvətləndirmək xidmət edib. Yəni, bunu misaldan, cümlədən çıxartsaq, cümlədə elə bir ciddi dəyişiklik baş verməyəcək. Sadəcə biraz məna zəifləyəcək. Məsələn, dərsdən gəldin, dərslərini oxu da. Yəni, elə bir ciddi dəyişiklik baş vermədi. Deməli, burada nədir? Qüvvətləndirici ədatdır. Başqa bir qayda isə, bunu da deyim, əgər danan formasına düşürsə, bu da dadə, danan, dənən formasına düşürsə, burada yenə də qüvvətləndirici ədat olacaq. Məsələn, deyək, dərsdən gəldin, dərslərini oxu da. İndi bunu danan formasına yazıla bilərmi? Dərsdən gəldin, dərslərini oxu danan. Gördüyümüz kimi danan formasına düşdü. Deməli, nədir burada? Qüvvətləndirici ədatdır. Amma o birilərə baxaq, məsələn, tədbirdənən. Yaxud da müəllimlər də iştirak etdi, müəllimlər dənən iştirak etdi. Gördüyümüz kimi uyğun gəlmədi. Deməli, burada isə iştirak bağlayıcıdır. İzahımız bu qədər. İnanıram ki, faydalı olacaq. Sağ olun.